Observ ve Famin oyunu oynuyorlar. Observ fikrinde üç rəqəmli bir ədəd tutur. Famin isə müxtəlif ədədlər yazaraq onu tapmağa çalışır. Observ Famin'in yazdığı hər üç ədəd üçün plus ve minus işarələri ilə ədədə nə qədər yaxınlaşmasını bildirən ipuçları verir. Plus işarəsi yazılan ədəddəki hər hansı bir rəqəmin axtarılan ədəddə eyni mərtəbədə olduğunu, minus işarəsi isə yazılan ədəddəki hər hansı bir rəqəmin axtarılan ədəddə fərqli mərtəbədə olduğunu bildirir. Burada diqqət edin, nə anlama gəlir? Əgər burada iki dənə minus işarəsi varsa, bu deməkdir ki, burada verilən üç rəqəmli ədəddə iki dənə rəqəm düzgündür. Lakin yerləri yanlış verilib. Həmçinin burada da 2 dənə minus qoyub. Deməli, burada da 2 rəqəm düzdür. Yenə yerləri yanlış verilib. Burada isə bir rəqəm düzdür və yeri də doğrudur anlamına gəlir. İndi baxın. Birinci və üçüncü sətirdəki rəqəm ədədlərə diqqət edin. Burada 2 ortadadır. Lakin burada 2 dənə minus xətt verib. Yəni yerləri fərqlidir. Əgər desən ki, 2 doğru ədəddir, o zaman burada belə deyək, uyuşmazlıq baş verir. Bu nədir? Burada 2, o zaman desək ki, 2 doğru rəqəmdir. 2 yerindədir və düzgün ədəddir anlamına gəlir. Amma burada da yenə həmin yerdəydi. Demək ki, burada da plus olmalı idi. Demək ki, 2 bizim rəqəmimiz deyil. 2 bizim rəqəmimiz deyilsə, yerdə qaldı 8 və 3. Demək, 8 və 3 doğru rəqəmlərdir, lakin yerləri düzgün verilmir. Baxın, 8 burada ilk xanada dayanıb, burada göstəriciyə əsasən yeri düzgün deyil. 8 burada ortada dayanıb, yenə göstəriciyə əsasən yeri düzgün deyil. Burada 8 ümumiyyətlə yoxdur. Deməli, 8 bizdə belə bir 3 tane xanaya ayırsa, 8 sonuncu xanada dayanmalıdır. Biz burada təyin eləmişdik ki, 3 də düzgün ədəddir. 3 burada sonda dayanıb, deyir yerində deyil. 3 burada əvvəldə dayanıb, yenə deyir yerində deyil. Deməli, 3 olmalıdır ortada. Deməli, növbəti ədəd solda dayanmalıdır. Deməli, bu da 4 olacaq. Çünki birinci yerdə dayanıb, biz də birinci yerə yazırıq və burada da yeri doğru kimi göstərir. Cavab oldu 438 ədədi. Bizdə nə deyirdi? Sualda abuzərin fikrində tutduğu ədədin rəqəmlərinin cəmini tapın. 438-in cəmi isə bizdə 15 olacaq.